için sponsorları Ruski Vkus, resmi partner Hel Enerji İçkileri, partner Pop Şireleri. Şaşırdı şaşı, şamidi şami, felaket felaket edir, size herkes dikkat edir, kim bakırsa lezzet edir. Şaşırdı şaşı, şamidi şami, şaşırdı şaşı, şamidi şami, bakan adamlar lezzet edir. Şaşırdı şaşı, şaşırdı şaşı, şamidi şami. Otur ay çocuğu, otur. Otur görey bu ay ne yazacağım, ne yazacağım? Boy. Hansı işler yazacağım? Ne yazacağım dedi Şami. Gittim adama iki tane. Aha. İkisi senin, ikisi benim. Aha. Dört tane samolyota bilet götürdüm. Boy. Rahat dana, rahat. Ayağımızı böyle uzadık. Aha. Daha böyle kısıla kısıla uçmayak dana. Business class. Hemen onunla, hem bahalısınla. Ay, özde stüardessaya tapşırmışam. Aha. ABD daha zamatın qabağına o plasmas kartı balışı getirirler, ondan yox. Asobünlü antrikota, töyük antrikotu, qəşəng. Mənim qabırğası. Ay, düyü sıfır. Ay, zaftırıqa bizə verəcəklər bal, yağ, yumurta. Nə danışırsın? Buğlama olacaq mı? Bay, ay, buğlama nədir? Hər şey, hər şey, kev olacaq. Şöyüşü, oğulsan, sən oğulsan. Mən bu işi sənə tapşırdım. Bilirəm ki, o işin ötəsində layiqincə gələcəksən. Eşdirsən mi? Hə. Bax, bu dəfə mən belə qərara gəldim ki, da gedək adam kimi istirahət eləyək. Bəli. Necə lazımdır istirahət eləyək? Bəli. Bizə o qara qura adamlar lazım dörd. Gedək silizovni şəkildə qəşəng addıqat. Hə, bax, ona görə bir plan da dizmişam özümə. Yəni, burada... Bizə yazıqsan. Gün bə gün biz nə işlərlə məşğul olacaq, Şəmi hamısını qeyd eləyik. Dəqiq. Deməli, şöşüm. Hə. Antalya çatana kimi. Hə. Həmin gün yol yorğun olacaq da biz, başa düşdün? Gedək həmin günü qəşəng yataq, istirahət eləyək, düzdür? Hə, ikinci gün çıxırıq hara? Baseynə. Baseynə, bir iki üç dənə kəllə, ora, bura, biraz qızlarımızın da yanında özümüzü zadımızı göstərdik. Gedirik üçüncü günü, bir dənə qəşəng masaj elətdirdik özümüzü. Nətlər lazımdır masaj elətdirdik. Ay, sağ ol. Masajdan da çıxıb gedirik, deyir orada. Dönər aparatları var, işlənmiş dönər aparatları. Ucuz qiymətə almaq olur onlardan. Hə, almaq. 20-30 dən onlardan cumbuladırıq Bakıya. Dönər, dönər Türkiyənin. Ay, sağ ol. Dördüncü gün Antalyanı gəzirik qəşəng. Ev axtarırıq amma. Başa düşdün, elə-belə gəzmirik. Ev axtarırıq. Bəli. Ev axtarırıq. Ay, sağ ol. Ondan sonra beşinci gün istirahat eləyə bilməyəcəyik. Çünki həmin o evə kiraya adam axtarırıq. Eləşdim. Beşinci gün, ay, sağ ol. Beş günümüz getdi belə. Altıncı gündə çıxırıq şəhərə. Nətər lazımdır. Bu, olur da nə o üstündə Antalya-Mantalya yazılan breloqdur, magnitdir, xaladinlik izadınızda yaptırırlar. Həmən o şey, indi bütün qohum əqrəbanın gözü yoldadır ki, Şəmi gələcək, bizə breloq sat gətirəcək oradan. Özdə elə-belə yox, hep bunu almayacaq olaraq. Vaaah! Axır ki, biz bir normalini gedib bu yay dincələcəyik. Həmən ona görə də, köşür, heç kimə demədən sakitcə gedib istirahətimizi eləməliyik, mütləq şəkildə. Çayını içirsən, düşürük qaraja, qarajdan maşını seçib, Nətərdir? Qaracıda saraydı, saray. Maşallah, maşallah. Hamısı bizim adımızdır. Bana hamısı, bak gördüyün burada nə var, hamısı bizimdir. Deyirəm, qaqa, yay da gəldi də çıxdı. Gedək Şəmi dincəlməyə. Sən prosto madinin görün. İndi sən hansı maşından istəyirsən getmək? Qaqan səni Qalenbacından aparsın, Mazarettiyla aparsın, Mercedesdən aparsın, yolları qan eləyən Çanqanla aparsın, yoxsa nəyla aparsın? Çanqali yollarda qan eləyən Çanqanla gedək. 100 kilometrə bir litrim sən nə qarır? Nə qarır? Bax, beləntisinə süzür. Hədi, yaxşı görə, ay şöşü, sən əvvəl-axır bizi gözə gətirəcəksən. Sənə demişəm ki, Bakı şəhərində ancaq sovet maşınları sürək, şöşü. Bax, cəhəmat görür, baxır, min dənə şey danışırlar adam dalınca, bax. Ay, Şəmi, biz bu pulları qazanmışıq ki, dəmrə dümrə verək, qarajda pas atsın, sürüsün. Alman iski yaşıl turubqa FIFA siqnal almışam, əmrə. Əmən onu FIFA hələ bir dəfə də verməmişəm, Şəmi. Nə danışırsan? Gedib xarici otellərdə yeyin, çift dava sala bilirik. İndi bu maşınları çıxıb sürəmirik. Şöşü, bax, mənə lazım deyir ki, sabahsı günü saytlar, onsuz da bax ağızlarına gələn yazırlar, sabahsı günü yazacaqlar ki, məşhur iş adamı, nə bilim, Bakının küçələrində fironluq eləyir, təkər qaldırır, cəhəmatın üstündə maşın sürür, onsuz da keçində və Türk saytları yadındadır mı, yazmışlar, Şəmilə Şöşü nələr yaptılar, gəldilər, alt üst gəldilər, zaten nə bilim, bir gizli iş... Sən qaraca düşmüşdün? Yox.
Əpin qapısını aç babı, sən sənindir ki, ə? Yox, ay şöşü, nə qapı, ə? Buna nə? Ə, sən bunların qapısını bağlamırsan bəz yuxarı qalxanda. Vay Şəmi, hə? Manitofonun hə burdan. Vay Şəmi, ə, kim gəlib hə bu qaraşı? Vay şöşü. Buna nə, ə, kim gəlib hə? Ay, mənim kartlarım, mənim kredit kartlarım, mənim ne pullarım. Ay, bunun üstünü, hə, bunun üstünü kim götürüb aparır, hə, burdan? Vay Şəmi, ə? Vay, kimsə girib maşınlara, ay şöşü. Kimdir, ə, bizə buldarı vuran, ə? Belə şey. Ay Şəmi, hə? Ə, burada seyit şəkilləri var idi, ə, onları da götürüb aparıblar. Ay, obüslərinə bax, obüslərinə bax sən, obüslərinə bax. Vay, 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 deyən görüm. Özüm önüm bir dənə ət qalmayıb düşəndələ, hər şey oğuyublar, bağırsaqları, təmizlənməmiş bağırsaqları, nə bilim, ala, qoyunun sağağı yoxdur, onu saxlamışdım özüm üçün, ala, hə, bütün kəllə, paça, ala, hamısını buğunuzdan saxlamışdım, onları doğrayıblar, ala, içsin, sümüyü ayırdım ki, aparım yazıqdır da, axşam isin, it aparan aparsın, it aparan aparsın, cəhənnəm olsun, it üzümə baxmıra ki, zingil deyil, acından zingil deyil ki, mənə yemək vermirsən. Ala heç də bir dənə quyruq saxlayıblar mənə, quyruq, hə? Özə tərəzidə çəkib aparıblar, mən şeyim baxırım ərbə. Şirin, davay, az boy, çavab çəkməyə gedirəm, mənə antrikotlar çək-çək-çək-çılar. Davay, çək-çək! Ala, antrikot, ayt var, ayt var, hə? Səhə gəldim düşənə, tün dili qorulmuşam, daha benim qalxır. Gəlib görəm, o dana yox idi mənə kök dana, onu oğrayıblar. Yaxşı olub, ədzəb eləyiblər, kim oğrayıbsa halal xoş olsun. O qədər çiz-giz işlər görürsən ki, səni axırda ədsiz qayırlar. Başa düşün, yaxşı olub. Yaxşı qalsana qurban olun, mən kimə pis eləmişəm indənə kimi. Kasıb girir içəri, görürəm pulu yoxdur. Ona at əti verirəm 3 manatdan. Geçsin, onun da qazanda ət qaynasın. Ben belə oğalam, ə? Başa qalaqdır sənin, kasıbdır deyə at əti yeməlidir, hə? Bu sənin sifətlə, at, at, yaxşı olub, başa gedirəm mən, heç səndən ət zat da alan döyürəm, başa düşdün, gək oğrımı tap, yaxşı edirəm, belə yaxşı. Mənim çanda soyublar, ala, ətlərimi oğrayıblar, ətlərimi, sən necə adamsan? Qardaş, mən neçə ildir burada maşın saxlayıram, mən sizə ümidli olmuşam, maşınların qapısılarını açıq qoymuşam ki, gəlsin oğru, mən maşının içindən pullarımı götürsün, qızıllarımı götürsün, nə bilim, orada nə qədər şey-şüylər vardı, hamısını oğurayıb gedir. Mən lazım idi bu, mən yolun qırağında maşını saxlamırdım ki, evakuatorda gəlib aparacaq, mən üçün yorulmuşam, hər dəfə 40 manat, 40 manat verim. Dedim, hə, sizə bir balaca hörmət edin, maşınlarımız burada qalsın da, lazım idi mənə bu. Mən bu məsələni belə qoymayacam, mənə də Şəmi deyərlər, ay kişi, get, müdürün gəlsin, bu məsələni mən yüksək səviyyədə qaldıracam göylərə. Bircə dəqiqə, bircə dəqiqə. Ay şöşü, həydi sənə it demişdim, nə oldu? Hə, yaxşı, yaxşı. Hədi, yox, tapılmayıb, haradan tapılacaq, tapılmayıb. Ay Şəmi. Yaxşı, yaxşı, yaxşı. Ə, sağlıqlar, ə, işitdim maşının yarıqlar. Nətərsən? Hədi, nətər olacam, ə, maşını yarılan adamlar nətər olur. Sağlıqlar, ə, maşallah, qəşək yarıqlar, ə, xoşuma gəldi mənə. Sağlıqlar, nətərsən? Ə, kişi, yaxşıyam, ə, yaxşıyam, mən şövşəyə demişdim, it göndərsin, səni göndərir. Eşdirsən, it deyəndə ki, belə pit çıxmasın. Bu xeyri başqa təqvirdən niyə deyirsən ki, özünüz qazanaq da, hələdə başa üstünün nətəri. Hədi, yaxşı günə səndən oğru tapan çıxar, ə? Niyə çıxmır, narahat olma da, mənim kreativ ideyalarım var. Fikirləşəcəm, hamısını tapacam da. Hədi, başda dəyəsin, yeri çıx, get. Qulaq astana, sən qulaq astana, beynimi xarab eləyirsən. Sən bana ipucu ver. İpucu ver ki, bu oğru kimdir, nəçidir, niyə oğruq eləyib, səbəbi nədir? Telefonum ver, ev nömrəsini ver. Evlidir, subaydır, uşağı var, boşanır. Mən onları biləndən sonra bunu da oğrunu tap gətirəcəm bura, mələt olma. Ət tupo gedəm, mən bütün bunların hamısını biləndən sonra səni nə edirəm, gedim özüm taparam da. Oradan deyir, hə? Hə, geri çıx, get, geri çıx, get. Onda eşlirsən, onda sən təkil qırağa, mən özüm kreativ fikirləşib o nə deyirlər, translasiya edinəli, onu edib tapın. Hə, nə gizli? Saç tutu da, saç tutu bir dəqə. Saç tutu da, saç tutu tapranım. Sən məllim, eşdirsən,
bu çox gözəl insandır bu oğru da. Mən sənə deyim biləsən. Prostor bunu pis itiriblər, başa düşdün, inci verilib də. Sonra əlinə pul gələndən sonra Antalya bileti alıb 2 nəfəri də. Bu yaxınlarda Antalya istirahətə gedir, başa düşdün nəfəri. Yəni imkanınız adı yaxşıdır da, pul zadır. Ay git. Ay bu boyda pul oğurlayan, bu boyda kredit kartlarını oğurlayan, brilliant oğurlayan, qızılı oğurlayan da imkanını olub çıxıb gedəcək də Antalyaya. Tordan deyəsə. Ay yerə çıx. Görsən yavaş-yavaş yaxınlaşıram da nə? Sıxı təsir eləmə. Gəl gözləmə. Bu şoşuya mən nə deyim? Sən müəllim, bunu, eşitirsən, bunun belində duz var, biləsən ha. Ay, sənə it demişdim, bu nədir göndərmişsən? Ha, nədir, nədir bu? Şöyüsün, it göndər, mənə it. Ama eşitirsən, sən müəllim, düzmü şeylərə biraz alerjiyəm. Alo, polis, bəli, gəlin, hər şeylərim ağrıyıblar. Krasinamı, yorğanızı, medallarım, bahalı medallar. Hirsi soymayıb, gedib kravatımın üstündə ayaqqabı ilə tırlanıb, eşkəkli eliblər. Bəli, gəlin, hər şeyi tapın. Yox, yox, mən iski sən döyürəm. Gəl, qonşulardan özüm sorğu sual eləyəcəm. Gəlin. Bir dəqiqə, şöşü məni öldürür. Şöşü məni öldürür, yox. Pulonun bu tərəfini qızdırmışam, bu tərəfini soyuq saxlamışam. Bu saat başımdan belə qoyacam, 70 illik ömrüm burnundan gələcək. Ya, nə eləmişəm axı sənə? Canın azal eləmişsən, sən bilmirsən, nə eləmişsən? Yox, yox. Maşından, qarajlardan girib, bütün hər şeyi uğurlayan sən döysən axsaqqal. Kim, mən? Başın xarabdır sənin, mən də deyirəm nə olub. Məndə nə olsa da yalan danışmaq yoxdur şəkür. Yalan demə! Yox, yox! Məndə yoxdur yalan danışmaq, deyirəm sizin cinciş başınlarınızı. Həm də mənim öz medallarımı uğrayıblar. 41-45-dən qalmış bütün medallarım gedib. Bilirsən nə qədər pul vermişdim onlara? 300 manatdan biri nə qədər pul eləyib? Nə eləyəcəm mən indi? Kimə lazımdır sənin medalların? Bəy, mən də deyirəm, bu alçaq axsaqqal eləyib. Yox, yox. Sən alçaq eləməm, sən bunu hansı alçaq eləyib? Bilmirəm, başqa alçaq eləyib. Get onu tap, gör kim eləyib. Məndən nə soruşsan onu? Məni yandıran Lüdmiladır. Evdə Lüdmilan var idi. Gətirib onu da qatıblar, alçaqlar. Kim elə sənin təpənə? 70 yaşın var, nə inirsən əyə Lüdmilanı, Lüdmilanı? Lüdmila ilə 70 yaşda lazımdır da. Nə inirdim mən 10 il bundan qabaq Lüdmilanı? Mənə indi lazımdır ki, nəsil artsın. Mən çıxıb gedəndən sonra, özümdən sonra kimisə qoyum gedim. Başa düşdün? Onu da qatırıb aparıblar. Nə edəcəm mən? Axsaqqal, sən ağlın da uçub başından. Sən elə medallarını Lüdmila uğurluyuz gedibdi. Yax, yax. O elə şey eləməz. Mən onun bütün sinəsini qızılla daldırmışdım. Medalı hara taxacaq? Heç yerdə yoxdur. Bilmirəm kim eləyib. Mənə kömək elə. Medallarımı tapa. Diyon görmə, bildim bunu kim eləyib. Kim? Məni də gözlə. Lüdmila, gəlirəm səni xilas eləməyə. Ala şəşə. Ya, mənə bax, sən burada heç kimə deməmsən, sən mənim əmmə olursan. Yox, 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 səni gətirdim bura işə, adam kimi işi görürsən, hala pulu qazanırsan, amma bir işətlə, o bursu qara-qura işlərə məşğul olmursan, ayan şəmiyə atma, qalabasa oyan, buyan, o işlərə mən məşğulam, bildin? Bildim. Yaxşı işləsən. Bildim. Necə işləsən, necə isən? Başım salıb aşağı, adam kimi işimlə məşğul olacaq. Heç kimdən işim yoxdur, şərəf, şöf, belə işlərlə məşğul olmayacaq. Amma arada bir kalva sənin bir əkişdirim də. Amma dedim yox da, o mənim idi, o mənim işimdi. Elə eləmə bizim atsına burdan bayraq, sonra işardan tapıcıqa, bədi baxa, yazıq. Onu eləmirsən, adam kimi iş görürsən, bildim, bildim. Ay uşaq, neyini deyirsən? Adam kimi başım salıb aşağı, işimlə məşğul olacaq. Sakitcə, işimlə məşğul olacaq, heç kimlə də işim yox. Narahat olmayın. Belə şeylə, amma xahiş eləyir, nə ola? Qurban olum, bir dənə kalvasa, bir dənə gündə əkişdirim. Ha, dedim Verilişin sponsoru Ruski Vkus. Geldiğin dana, yaz ora. 2 dana lüler, 2 dana çiçek. Bu pop şirasının aloylusundan getirdin, mal lezzet eledi. Bunun geçek şaftalısı var, bunun geçek üzümlüleri var. Bildin be, onlardan da 3-4 tane soyğundan bura getir. Bir de bunun bu meyve karşılarından bir kliyette koysam mende maşına bagaja. Tüm asılmamış. Birazdan da Şen Mellim gelecek. Sosu da yazarsın Şen Mellim'in ayağına. Ama bir doşakta bir doşakta. Ne dedin sen? Sen ayırsan. Şen Mellim ağrı. Sen ne terhalı oğlusan he. Bütün her şeyi yazdırırsan Şen'in ayağına. Hangi şu? Bak maşını al, kredini ver, elini al, paltarını al. Ne bileyim yemeğini, içmeğini al. Ahırı desin ki Şen ödeyecek. Ne kadar olur şu şey. Ne kadar olur ha? Ben sizden ha? Hamsi bir yere yedi. Ay kakam. Nece karofka demişti bundan? İki karofka da elave ile şot menlikti. Yakşı. Davay, davay. Ben beyaktan değilim. Pop inanmırsın. Tamam. Bir şey. Kaçmış. Resmi partner Pop Şireleri.
satacağım, ne eləyəcəm? Ala Fəli, xoş gəlmisən. Ay Fəli, nə edirsən? Salam, salam. Ay git, sən məndən pambıllıq eləmə, iş başlayan bir az ciddi ol. Tez ol, mən də iş başlayıram. Mən bu cinayətkarı artıq tapmışam. İzin tapmışam da. Doğrudan. Saniyələr qalıb ki, cinayətkara yaxınlaşım da. Deməli bu cinayətkar Şirin. Əvvəl içəridə yatıb neçə il yatıb bilmədə də başa düşdün. Sonra çıxandan sonra izi itirmək üçün başlayıb taksi sürməyə də başa düşdün. İndi şəklində mən o foto nə idi o? Foto. Hə, oradan çıxartdırmışam. Bax belə budur bax. Hə, budur bax fotolar. Amma sən gitsən fəlakət. Xəstəsən. Hala bu izvesti meyxanası deyir. Mirfəli də, Mirfəli zirəli. Sən xəstəsən. Doğrudan deyirsən. Onda oğlu sifəti var. Gəl ala, gic dala bala. Hə, bu deyir onda. Qulaq as, eşitsən məni. Onu tapın mən. Birini tapmışam. Bu dəqiq oxşuyur da. Elə bir ki bu gizlətmək üçün özün vurub öllüyə başa düşdün. Düz durub şəkil durub da arvaddır başa düşdün. Bax deyir budur bax. Ala sən xəstəsən nəsən ay Fəli, gitsən sən. Yeah, no. Ala bu çöpçü nəzakətdir, çöpçü nəzakət. Bunda oğru sifəti var. Gətir şəkildə yığıb bura. Hə, dava gəl içində məşğul olsun var mənim. Dava. Qulaq as, Emma. Bir dənəsini də tapmışam. Bax bu var ha. Bu deməli vitfasonu dəyişib özünə qulaqlar qoyub ki, güya tanımasınlar da. Bax görürsən? Qorxuyur ha biraz. Ala bunu paqadı da alasan, xəstəsən, paqadı şəkil götürmüsən bura. Gəl içim var mənim. Paqad da başına şey qoyub ki, tanımasın. Ala yeri gəl içində məşğul ol. Bunda bunlar da öl. Bunlar da öl. Gəl axtar. Gicə. Gətirib bu paqadın şəklində cinayətkardır. Mən özüm belə həll eləyərəm bu söhbəti. Nə olub mənə? Alo Rafi. Ala bir şey eləyə bildiniz ata. Qalmışam belə. Mənim ağlıma bir fikir gəlir. Bəlkə deyirəm bu palajeniyə baxan uşaqları yığasam bir məsləhətləşə görəm bunu kim eləyib ala? Kimə uğrayıb bu ətləri? Nə bilim ala deyək qaşalan məzahirə dinən. Güngür Samirə. Bir də şey yaxşı o dərmədəşiyi Nazim var ha. O da yaxşıdır bu işlərdə. Ala deyən qoşdur. Həmçinsə ağzımı zıracam, hə? Nə eləmişəm, ay şoşum? Maşından oğurluq eləmişəm, hə? Oğrayım! Hə, təbrik edəm. Mən oğrayım! Deməli, Asaka, mən bu oğrunun izinə düşmüşəm. Artıq bu oğrunu yaxalamaq prosesi əzmindəyəm. Kimdir? Adını dinəm mənə. Sakit, sakit. Kimdir? Gəlim, anıttım o alçağı. Sakit, səsin başına düşür. Sakit, sakit. Biraz sakitləyək. Belə səhvi eləyirsən, oğru qasa bilər də. Başa üstün nədəri? Sakit ol, oğrunu tapışam. Deyəcəm də, narahat olma. Sən qulağı gətir bəri. Yox, obusun gətir, obusun gətir. Eşdirsən. Mənə elə gəlir ki, oğru var ha. O sənsən də, səndən şübhələyirəm. Mən başın xarabdır sənin. Mən heç oğru yoxcuyuram. Mən indiyə kimi həyatımda bir dəfə də ağırlıq eləməmişəm. Ağır. Biraz sakit ol da, biraz sakit ol da. İzi qaçırsan axı. Mən sana demirəm, ha oğrusan. Başa düşdün nətəri? Mən bu oğrunu tapmalıyam da, düşmüşəm bu ideyanın üstünə. Bütün günü oğru axtarıram, başa düşdün? Ona görə mən bilməliyəm ki, bu oğru kimdir. Sən madə görüm ki, sən gecə saat 3-də nağardın, nətəri? Yatmışdım. 3-də adam nə edir? 3-də gecə saat 3-də adam yatar. Bəli, adam yatar. Yatırdım. İndi madə görüm. Sən sağ çiyin üstə yatmışdın yoxsa sol çiyin üstə yatmışdın? Bax de, fikirləşmədə madə görüm. Sağ idi, sol idi. Denən də mə. Nə bilim, yadımda. Bax görsən bilmirsən. Əgər sən bilmirsənsə, demək oğurluq eləməyi də bilmirsən. Başa düşdün nətər? Boyun bağmısan. Ona görə deyibləri, iki kar körkür yırtıq türpünün kirkinin kürkünü yamamaqdansa, dişi kar körkür yırtıq türpünün kürkünü yamayırsan sən, hə? Başa düşdün? Bir yerdə ona görə deyiblər. Aa, başın xarabdır sənin. Kürkür körpünün nə dəxli var bura? Dəxli yoxdur. İdeya da azdırmaq üçün, oğurunu tapmaq üçün eləməliyəm. Başa düşdün? Bax nə, başın xarabdır, mənə də infarkt eləyəcəksən. Dur rədd ol mənim evimdən. Onda çirpi çirçi çirçi. Qulaq as, sənə söz deyirəm. Onda heç kimə demə də. Səndən şübhələrəm, üstü açılmasın söhbət. Yaxşı. Narahat olma, heç kəsə deyəndərəm. Başın qarabdın kimə deyəcəm? İnsan məndən şübhələrəm, sən ki öz medallarımı uğramışam. Narahat olma, Asaka, etdirsən, papa nə tərdir? Yaxşıdır, yaxşıdır, çıx bayraq, qırrətdən bayraq. Çirki, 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 bayını yaraq, sağım sənin. Komisər. Ay xanım, bu... O bildim, başa düşdüm. Bu oğru tutulsun ki, ondan sonra mən açıqlama verim də mətbuata. Mən oğru hələ tutulmayıb, mən nətər açıqlama verim? Darıxmayın da, biz onu tutan kimi, qayda var, qanun var, hüquq var, bu. Biz onu tutan kimi bir mətbuat konferansı keçirib oğrunu elan eləyəcəyik də. Narahat ol. Ay xanım, narahat eləməyin məni. Gəl, yalaşan məni. Gəl, görüm aşı. Narahat eləməyin. Hə, çək. Hələ nə, nə vurursan hələ? Gəl, otur. Hə, gəldim. Hə, oturdum. Otur, hə, quduruq sarayəsən. Şəmi ilə şaşırın obyektinə girib oğurluq edirsən. Boynun hələ. Şəmi, eşdiz məni. Bak, deyirəm, sən də qulaq. Mən Belladen kimi oğlanam, başaşdım. Şirin elə oğlandı. Şirin hansısa bir cinayət eləsə, hansısa bir hərəkət eləsə, onu çəkib bütün internetə yayar ki, bax, mən bunu eləmişəm, başaşdım. Dedim, hələ mən oğurda qələməmişəm də. Əlimi qolumu bağlayıb gətir mənə bura. Hə kişi, şaşı, narahat olma, qaraqmadan. Səbimdən cırılıram dana, mənə nə tərbiş. Ayə, nə oğramsam, nə götürmüsənsə gətir, qoy yerinə. Əlimiz, ayağımız dəyməmiş, səni polisə verməmiş. Başaşdım? Ayə, ay kişi, mən özüm mülayim insanam, mən özüm
Nə bilim, Şoşu tanıyır da mənim. Hələ əsəbləşəm, əsəbləşəm. Ay, mən əsəbləşəndə nələr baş verir? Şirin, nələr olur? Mənim pulumu oğurlayanda, mənim kredit kartışqalarımı oğurlayanda, mənim qızıllarımı, brilliantlarımı oğurlayanda nələr baş verir? Mən eləməmişəm. Baba, Şoşu. Stolun üstündə xiyar, pomidor, qəşəng acı biberlər var. Daha sonra isə danışmasa, boynuna almasa, Helin qəşəng butulkaları var. Ondan istifadə edə bilərsən. Təpəsinə sıxa bilərsən. Olsun da, nə olur olsun. Helinin butulkası olsun, olmasın butulkası olsun. Eləməmişəm, mən oğurluq eləməmişəm. Əşə, bir dən vur tut, bir dən vur tut. Sən adam dili başa düşmüsən. Şirinin sol ayağında 18 dənə teşik-teşik bıçaq yarası var. Sənə danışsan, sağ nə də istəyirsən? Boynumu almırsan ki? Alay, dinəm, eləməmişəm. Boynumu almırsan ki? Sağ yox, sağ elə şey deyil. Boynumu almırsan. Sən bədənin teşik-teşik ayağını sağla qoxsunlar. Ama mən eləməmişəm də, eləsəm gələm eləmişəm də. Ay, yax, bir dəqiqə, Şoşu. Sakitləş, eləmə. Ay, Şirin, sənin bəxtin gətirib ki, sənin qabağına bax bu cür insan adamlar çıxır. Başa düşürsən? Sənin bəxtin onda gətirir. Şoşu. Zəng eləyirsən qılmana, deyirsən ki, ay, həmişə o heyvanlara vurduğun iynə yoxdur mu, şpris? O şprisi də götürürsən, gəlirsən, bura lazımsan bizə. Yaxşı? Kimə? Qılmana. Qılmana? Qılman. Qılman. Ay, qılman. Qılman. Dur, ay, Şoşu, qılman. Dur, qılman. Dur, qılman. Elə evə əl gəzdirmir ki, nə vaxtsa plana düşəcək, baha qiymətə satacaq. Bədbaxtın da evini 20 ildə alan yoxdur. Hə, eşmisiniz? Cic-cic ağrıza gələn danışsınız. Burada planlı şəkildə hərəkət etmək lazımdır. İndi mən bir böyük kimi deyim də nağara. Şöşü, eşsən, bax burdan qazırıq deşik. Qaza gedib onun hamamından çıxırıq. Hamamdan çıxan kimi giririk suyun altına bir-bir anını çimirik, səhərdən toz torpaq olmuşuq da. Başa düşdün nətəri. Ondan sonra həmin deşikdən giririk, gəlir yenə həmin yerdən çıxırıq. Şirin, eşsən, səni göndərirəm burada marketdən bir dənə şokolad qarabqasa. Ayıb da, birinci dəfə qonaq gəlir, yəni boş girməyək içəri, başa düşdün nətəri. Siriyyatı veriyor. Qonaq gəlməmiş ya, biz gəlmişik qılman oğurlamağa, nə Səs salmayın, səsiniz atmayın başınıza. Spetsnaz kimi qapını qırıb girir içəri. Canavar kimi. Həkimə, gəlin davranın. Qabaqda mən. Asaka. Ay Asaka. Ha. Natasha. Sağ ol. Ya tapam mənə. Pul saxla bir dənə. Ha. Laxtarsan. Həkim görürsən. Sən götürməm sən. Nəyi? Ha bayaq heyl almışdım əlimdəydi. Bilmirəm hara qoymuşam tapam mənə səhərdən. Ha. Bunu nə vaxt götürdün nə məndən? Gitsən sən, başın qaraqdırsan, fəlakət. Əlində onu gətirib, bu dəqiqə mənə vermədin onu. Hə, inansan, 2 saatdır bunu axtarıram burada da. Tapan bilirəm içərdən, xəbərim var. Xoy adamsan, əlində gətirib, anabını saxla, helanı. Başın qaraqdır. Sən Allah, arada yadmasan ki, əlimdədir. Yadımdan çıxır. Ara gedirdin. Məşdi sənin axsaqqa.
öz aramızda qalsın. Sağ qulaq as. Bir qızla tanış olmuşam da. Fikrimiz ciddidir. Neçə vaxt danışırıq? Qız mənə görüşlər təyin eləyir. Mən getmirəm də başa düşdün? Özüm tez getmirəm ki, qoy kreativ olsun da. Axırda dünən qız gecə telefonda danışanda mənə söyüş qoydu ki, bu gün görüşmək lazımdır, başa düşdün? Da mən də onun qabağından yemədim də, başa düşdün? Deyim görüşəcəm. İndi bu gün onlara gedirəm. Biraz həyəcanlıyam deyə hel almışam ki, içim heyirdən girmə evlərinə deyim nə qəsəm. Xarab bu sənin tanımadığın evə, tanımadığın adamın yanına gedirsən, ha? Başıma bir iş gələr, problem olar. Fikrim ciddidir axı. Hə, başa düşdüm də. Sən o heli də ver mənə. Adresi də deyən axsaqqal özü getsin, əvvəl yoxlasın. Görsün orada problem zət yoxdursa, sənə zəng eləyəcəm, gələrsən. Başa düşdüm. Yaxşı, xəbər elə eşsən. Bunu aç biraz iç, enerjin çoxalsın, baxma da qızla görüşə gedirsən. Orda indi nə olsa madənə də məsləhətdir bu görüş məsləhət görməli, alınma bilmədə. Yaxşı. Sağ, enerji dolu. Mən zəngimi gözlə. Ola bilər biraz gec zəng eləyim, amma dəqiq yığacağam. Amma zəng elə yatmayasan, gözlə. Ara atma. Rəsmi partnyor Hel Enerji İçkiləri. Ana mı, mən satan. Bunu satdı, mən demədi, bunun yesi hansı deyətdi. Şəmi, nə tərdi? Yaxşı kuz. Ana, yadınızdadır mənə elədiyiniz o haqsızlıqlar? Aynə baxırsın, o aynə bir yana baxmıyor, mənə baxın. Ana, ana bu çəkil görəsən bu. Şəmi, yadınızdadır mən sizi o vaxtı noldan yığdım, adam elədim. Sizi mən tikə-tikə, pinçetlə o yapışdırdım, oradan buradan ətüzə mən sizi adam kimi ortalığa çıxartdım. Mən pulumu nöhüm vermədim. Hə? Ala, mən sizdən nə istədim ki? Sizdən adama 100 min manat pul istədim də, nöhüm vermədim. Oa görə də. Mən bunları həyata keçirdirəm, mən uzman qılman hozar. Bəli, sizin yadınıza bir deyə şey salım. Yadınızdadır, mənə apardınız Zaqataliya. Mənə qoydunuz meşədə ayı ilə bir yerə qaçdınız. Ala, indiyə kimi mən o ayının şillə vırdığı yerlərə mən mas çəkirəm. Önləmi ağrıdan. O ay görə də şirin, alay, yemiş baş, mənə bax, hara baxsan, mənə bax. O ay görə də sən ət dükkanında nə qədər ət vardı, hamısını mən oğurramışam. Bir də o quyruğa da dəyməmişəm, o da təzikim qalxır mən, quyruq yiyəndə öləm. Yaxşı qılma, səni baltalayım sən də bax. Gör nələr deyir. Sonra bu... Mən bu yaxınlarda apardınız Hazı kəndə. Yadınızdadır, mən soyundurdunuz, mən boyda uzman hoza bir dəyə tumuşla qaldım meşədə. Yadınızdadır, biyabır elə... Hala bu nöş aşırı bir dəyə. Mən qaldım yolun qırağında o vəziyyətdə maşınlar keçən biri siqnal verir, biri pis-pis təkliflər edir. Hamısı sizə görə oldu. Ay sağ ol. O ay görə də. Sizin maşınları mən soymuşam. Buna bax, buna bax, ay şöşü, sənin burnundan gəlsin, apardıq. Hacı kənd gördün, hava uddun, gözəllik gördün. Nə tərsiz? Ecanlıqdır orada. Ala, uzman qılman hoca hələ belə oğlandı öyle ha. Süzməyə gətdiniz, qoydunuz pis vəziyyətə. Aqsaqqal, yadın, ay aqsaqqal, mənə bax. Gözləri də belə eləməyə, mənə bax. Yadınızdadır ki, ha. Bu, mən apardınız tufandağa, o soğuğa, o... Ölürdüm mən tir-tir, mənim dilim ağzımda söz tutmurdu. Mən orada öldürmək istiyordunuz qarda. Ala, mənim orada böyrəklərim vaspilon oldu, mən yetimcəyəm. Mən indi qılman uzman oca. Gecə gündə 2-3 dəfə durmasam yuxudan, səhər-səhər mən döşəyimi gələ günə verəm, Ala, sizə görə. O ay görə də sən medallar bu yaxsaq qal, mən oğurramışam. İndi mən rahat yatayım, sən də rahat yat. Partiyusuz. Hər şeyim qılmana qurbandır, medal zat, heç nə istəmirəm. Mənim Lüdmilamı qaytarsın. Dərən, Şəmi, gələn mənim Lüdmilamı qaytarsın. Səndə sifət var imiş, deyil. Suyun lalaxanı, yerə göyə baxanı. Onu dəyişdilər, elə demirlər, başqa cür deyirlər. Buna bax, bunda sifət var, elə oturuq özün çəkib. Yəqin nəsə bilir deyir də, siz öldürmüşsün. Nə deyəcək? Qayadan tülləyə qaşaq. Dedim, nə dedim, soxum ara öldürüm. Mən də düşmüşəm bu yazığın üstündəki şirindir bunu eləyə, sən demə bu əclaqdır. Oa görə də, bu sizin o hərəkətüzə görə, mən sizi artıq əsli hərəkət eləməyəcəm. Elə sizin özünüz kimi mən bir də alçaqlıq eləyəcəm. Ay, sağ ol. İndi bir də zəhmət olmasa,
O aşağıdakı bir de o aşağıda şkaf var ha. O bir de atsın. Mənlikdir, mənlikdir. Mənlik, çəkil, çəkil. Ha, bu nədir ha belə? Baba! Bozbaş pikçer size gülmen bakmalı nese getirir.